Ermənistan hakimiyyəti Aqdağ dağını Azərbaycanın tam nəzarətinə vermək niyyətindədir. Konkret AS erməni mediasına istinadla xəbər verir ki, bunu Hayastan blokunun deputatı Anna Qriqoryan deyib. Daha sonra o, Qafan rayonunun bir neçə kəndinin də Azərbaycana təhvil veriləcəyini bildirib. Bu baş verərsə, Qafan rayonunun bir neçə kənd Azərbaycan silahlı qüvvələrinin birbaşa nəzarət altında qalacaq. Əslində, Azərbaycanın artıq təxribat təşkil etməsinə ehtiyacı yoxdur. Ermənistan hakimiyyəti istədiyi hər şeyi ona verməyə və müqavimət göstərməməyə hazırdır deyə Qriqoryan qeyd edib.